Bu bölümdə maşın tapmalıyım bir dənə. Bu vəziyyətdə getmək olmaz. Yolun kənarına yaxın idi, nə deyəsən, gözə görək. Aha, aha, tapdıq. Ala, tapmasaq bundan yaxşı idi. Ala, bu nədir? Ala, bu nədir, ay kişi? Mən bunu buna görə axtarıram sən canı. Nə motoru var, nə bir şey var. Elə belənçə oturmağın mənası nədir ki burada?